Piyada çəkisində avtomobil saxlamaq olmaz və buna görə cərimə oluna bilərsiniz. 60 manat 2 bal. Bəs piyadanın yolunda obyekt tikmək olarmı və bunun cəriməsi nə qədərdir? Nərimanov rayonu Xan Şuz küçəsi ilə Həsən Əliyev küçəsi istiqaməti hərəkət edirsən və qəfil qarşına bir obyekt çıxır. Məcbursan ki, ya avtomobil yoluna çıxasan, ya da obyektin üstünə. Mən 3 ildir Bakıda yaşayıram, 3 ildir onu orada görürəm. Tam dəqiq o piyadanın üstündədir. Çıxıb düz işıqfor da dağı kəsibdir. Xanşuskidən gələndə İnqilabın kəsişməsində orada dağı işıqfor da görsənmir. Səkini zəbt edibdir o obyekt. Yol təmiz olmalıdır, keçid təmiz olmalıdır. Millətimiz, cəmaatımız keçməlidir, qadın var, uşaq var, keçməlidir. Piyadanın yolu təmiz olmalı demiş. Piyada çəkisində bu obyekti tikmək üçün vaxtında icazə kimdən almısınız? Ruxsatlı sənədə hər şey var qardaşım. Əlbəttə hər şey var. Səkidə tikilməyib, səki buradan gəlir. Vətəndaşlar gəlir, bax fikirlərin gəlirlər, yollarını dəyişəcəklər. Obyekt cücüsü obyekti, 8 il obyektidir. Yəni oranın da sənədi sünədə hər şeydə var. Yəni hara getsən səki olsa hardasa fırlanmalısan da. İminiz bura problem oldu ki, ya. Şəhər mühitində piyadaların, o cümlədən əlilliyi olan vətəndaşlarımızın əlil arabası ilə, uşaqlı olan valideynlərin uşaq arabası ilə hərəkəti tam sərbəst olaraq təmin olunmalıdır. Ancaq təəssüf ki, bəzi hallarda biz piyada səkilərinin, pantusların zəbt olunduğunun şahidi oluruq. Bu da həmin şəxslərə müəyyən risklər yaradır. Belə ki, piyada səkisi zəbt olunursa, bu zaman piyada səkidən avtomobil yoluna çıxmalı olur və avtomobil yoluna çıxırsa, burada artıq qəza riski yaranır. Tikinti işləri aparılmaqla səkilərin zəbt olunması, şəhərsalma və tikinti məcəlləsinə əsasən müfəssəl planın pozulması hesab olunur. İnzibati xətalar məcəlləsinin 394-cü maddəsinə əsasən belə əmələ törətmiş fiziki şəxslər 300 manatdan 500 manata qədər, vəzifəli şəxslər 1500 manatdan 2500 manata qədər, hüquqi şəxslər isə 15000 manatdan 25000 manata qədər cərimə oluna bilərlər. Məsələ ilə bağlı Nərimanov rayon Mənzil Kommunal Təsərrüfat Birliyindən bildirildi ki, sözü gedən tikili uzun illər öncə tikilib. Onun sökülməsi yalnız məhkəmə qərarı ilə həyata keçirilə bilər.